Mingəçevirdə 8 mart Beynəlxalq Qadınlar Gününə həsr edilən sərgi keçirilib. Sərginin məqsədi gənc və evdar xanımların bacarıqlarını üzə çıxartmaq olub. Məktəblərin və tələbələrin də iştirak etdiyi mərasimdə rəsm əsərləri ilə yanaşı müxtəlif əl işləri də nümayiş olunub. Keçmişdən qədimdən gələn əl sənətləri, əl işləri qadınlara məxsus olub. Xalçaçılıq, tikməçilik, yəni ümumiyyətlə başqa şeylər. Və bizim də əsas məqsədimiz evdə oturan xanımların bu cür yetənəklərinin, bu cür bacarıqlarının gün işığına çıxması, cəmiyyətə göstərilməsi.